Dedi ki, ambarda bir 60-70 kilo mis var, onu aparasız, dəmir mis qırıntılarıdır, yəni yararsız vəziyyətdə olur. Aparasız, satasız, müalicə olur. Mars ayında elə bir kəriyyə fərzəliyir, Almanya'dan müalicədən gələrini sürüm. Öldüyüm ki, bəli, düz eləyir, bunu bölür. Onu səki atır, bizi polis tarafından qorxuzur, polisə verir, nə bilim, başımıza gülbəcül oyunlar gəldi, aprel ayında bizi işdən çıxartdı. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Elxan Hüseynov və Azər Zeynalov bildirir ki, Şirvan şəhərində yerləşən Retro Holding MMC-nin Şirvan Sement Zavodunun müdiri Əliyar Fərzəliyev onu və bir neçə nəfəri işdən çıxarıb. İddia edirlər ki, zavodun rəhbəri onlara 2000 manat pul verəcəkmiş, lakin daha sonra müalicəyə gedəcəyini bildirərək həmin pul müqabilində yararsız olan əlvan metalları götürmələrini bildirib. Zavod rəhbəri müalicədən qayıtdıqdan sonra isə bütün bunlardan xəbərsiz olduğunu deyərək onları polisə verib və işdən azar edib. Vətəndaşlar kanalımız vasitəsilə Retro Holding MMC-nin rəhbərliyinə səslənərək onların müraciətinə baxılmasını xahiş edib. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Retro Holding MMC-nin Şirvan şəhər Sement Zavodun ambardarı Sabiq ambardarı Bayram Yoxan Hüseynov. Hörmətli ağsaqqalımız Arif Paşayevə, Cəlaloğlu Paşayevə müraciət edirəm ki, yəni məlumunuz olsun ki, oktyabr-noyabr aylarında Şirvan şəhər Sement Zavodun deməli müdiri Əliyar Fərzəliyev mənə müraciətlə dedi ki, 5 ildir İmişli beton zavodunun müdiri İbişov Vahid Əlquloğlunda 39.800 manat pulumuz var. Yəni o pulu, simentin pulu daha doğrusu. Retro Holding onu ala bilmir. Bizə köməkli eləyin, ona alaq. Mən də deməli, 2-ci qrup qazi, Qarabağ qazisi. Mən özüm 3-cü qrup Qarabağ qazisindən istəyim. 2-ci qrupdur. Biz Şirvan şəhər polis tərəfindən sonra prokuratura məhkəmə müraciət etdik. Nəsə onlar bir köməkli eləyir. Sonra deməli, zavodumuzda işləyən şəhid ailələri, veteranları, qaziləri, o adından deməli Daxili İşlər Nazirliyinə müraciət elədik. Bir də baş prokurorluğa müraciət elədik. Yəni bizə kömək eləsinlər ki, həmin pulu İmişli beton zavodu müdirindən almağa. Doğrudan da sağ olsunlar Daxili İşlər Nazirliyi baş prokurorluq. Deməli İmişli beton zavodunun müdiri İbişov Vahid müəllimdən deməli o pulu yanvar ayında aldılar. Bizə Dacı Əliyar müəllim çağırdılar. Polis tərəfindən verdilər ona. O da bizə deməli bu pulun alınmasında fəaliyyətimizə görə rəhimlə mənə 2000 manat deməli müalicəmiz üçün köməkli eləməyini demişdi. Elə oldu ki, yanvar ayında bu pulu aldı, özü Almaniya müalicəyə getdi. Yəni bizə oradan köməkli eləmədi. Dedi ki, ambarda bir 60-70 kilo mis var, onu aparasız, dəmir mis qırıntılarıdır, yəni yararsız vəziyyətdə olur. Aparasız, satasız, müalicə olur. Bir de elə oldu ki, həmin rəhmin maşınla Azər də fəaliyyə kimi çağırdım. Kömək elədi, gördü o maşına. Apardı, satdı, 600-700 manat məsələn pul oldu orada. Müalicəmizə biraz istifadə elədi. Ondan sonra Mars ayında elə bir kəliyyə fərzəliyir Almaniyadan, müalicədən gələrini sürüm. Öldüyüm ki, bəli, düz eləyir, bunu bölür. Onu səki atdı, bizi polis tarafından qorxuzur, polisə verdi. Nə bilim, başımıza gülbəcül oyunlar gəldi. Aprel ayında bizi işdən çıxartdı. Ondan sonra küllü müddətdə bizə ziyan dəydi. Neçə vaxtda işsüzlük, 2 dənə Qarabağ müharibəsi qazisi, 1 nəfər üçüncü qrup əlil. Yəni başımıza Əliyev Fərzəliyev belincələ. Mən dəfələrlə müraciət elədim, deməli Retro Holding baş direktoru Turqut müəllimə. Ondan sonra oradan müraciət elədim bəzi yerlərə ki, bizə kömək olsun da, heç olmazsa işimizə qaytarılsın. Ailə vəziyyətimiz ağırdır, balalarımız, mənim bir oğlum var, hərbi xidmətlərdə Kəlbəcərlə 44 günlük müharibədə iştirak edib. Bilək Kəlbəcərdə düşmənlə üzbəyüzdür. Yəni ailə vəziyyətimiz ağırdır, çox vəziyyətləmişəm, xahiş edirəm o məktuba da baxsınlar. Orada maşınları necə xaraba qoyublar, zavodu yaman günə qoyublar. Bax, bəzi şeylər var, araşdırılsın. Mən də sözümü deyirəm, sözümü də ağasıyam, durmuşam dağında. Deyirəm ki, yəni bizə deyən ziyan Əliyar Fərzəliyev tərəfindən ödənilsin. Bütün orqanlara, prezidentimizə, bir Cəlal Paşayevə, ağsaqqalımızdır, mən müraciət edirəm ki, yəni bu dediklərimiz hamısı buradadır, aydın məsələdir. Yəni, mən özümü yenə də deyərəm ki, bugünkü gündə də deyərəm ki, yəni mən günahkar sayıram, yəni mənim əlim dəyibdir həmən o gedən mala. Kömək eləmişəm, mən bunu etiraf eləmirəm ki, eləməmişəm. Amma mən günahkaram. Mənim övladım nəyəsidir ki, qanunsuz işlədib, məni çıxardan kimi övladımı da işdən xaric eləyibdir. Bunun səbəbi nədir? Buna Əliyyət Fərzəliyev cavab versin.
bu malı apardıq. Mən demirəm ki, gedib bu malı. Əliyar müəllimin iştirakı ilə verilib bu mal biz də aparmışıq. Axran rəisi də buna göz yumur. Bunun 26 axranı var. 26 axranı. Əgər bu mal gedirdisə, günün gün orta çağır. Mən saat 5-dən sonra vırsın kompüterinə, vırsın kompüterinə, vırsın aparatlarına, görsün ki, saat 5-dən sonra mən orada olmamışam. Bu günüz gedib bu mal. Bu günüz gedib bu mal. Bunun 26 axranı vardı. Bu axran hayana baxırdı. Mən 6 nəfər ailə üzvüm var, yaşaya bilmirəm. İkinci qrup əlliləyim, şəkər xəstəsiyəm, qolumun da biri invalid. Yaşamağa imkanım yox. Aksaqqalımızdan, prezidentimizdən, bütün orqanlardan, Mehriban xanımdan bizə kömək.